Herkese selam, sizinle bugünleri ben Şemistan yeniden sizinleyim ve bugünleri çok maraqlı, en azından benim için çok maraqlı bir reaksiya videosu çekeceğim. Çünkü niye? Çünkü dünenleri benim bu ilin esas favoritlerinden biri hesap ettiğim Blind Channel grupu Finlandiya'nın milli seçim turunu udup ve artık ülkeni resmi olarak Avroviziya 2021'den temsil edecek ve məhz bu videoya göre ben bu canlı performansı izlememişim ama çok izlemek istedim. Özümü güclə saxlamışam, amma artıq o vaxt gəlib çatdı ki, mənim bu ilin əsas favoritlərin bizim üçün nə hazırladığını görüb və fikirlərimi sizinlə bölüşə biləcəm. Odur ki, gəlin vaxt itirməyək və artıq keçək. Qabağımı açmışam Blind Channel Dark Side mahnısı ilə. Bildiyimiz kimi, dediyim kimi, bu qrup artıq Finlandiyanı Avroviziya 2021 mahnı yarışmasında Dark Side adlı mahnısı ilə təmsil edəcək. Odur ki, başlayıram. Artık çok güzel bir visuals görürüm background'da. Bu mahnını ben yani bu illerde belki de ilk yüklediğim mahnılardan biridir. Eşittiğim kimi anda o anda yükledim mahnını ve demek var gündür kulağı asıram. Deməli, səhnəmiz göy rənglərdədir ve yani öyrəşdiyimiz bir rock performans var. Sözün düzü bu grup mənə çox mangan atılır. Yani mahnılar yox, atmosfer olarak həmin o atmosferi hiss edirəm. Mən, yani ümumiyyətlə mən rock mahnıları sevirəm. Odur ki, yani çox sevindim udanda. Yani əmin idim olacaqlarla. Amma rəsmiləşəndə lap sevindim. Qırmızı oldu mənim səhnə. Background da görürük onları baş aşağı sallanmış. Əslində o şəkilləri əvvəlcə paylaşmışlar və mən düşünmüşdüm ki, canlı performans zamanı ilə ki olarlar. Çox belə heyecanlanmışdım ama belə baxıram ki bu sadəcə fon üçün hazırlanmışdı. Ama çok güzel görsənir. Yani o nəhəng ekranda yekə səhnədə. Yani ümumiyyətlə yani, məncə bu səhnənin özü həm də şey yoxdur ki Rotterdam'ın özündə olacaq səhnəyə. Ve inşallah ki əgər bunlar oraya gelip çıxa bilsələr məncə yani bundan çok da fərqli bir şey görməliyik. Bridge. Join. Ümumiyyətlə bu grup deyirdi ki, həyat ancaq yəni mahnada dark side-dir, yəni qaranlıq tərəf. Grup müsahibədə demişdi ki, həyat ancaq ağ tərəfdən ibarət deyil. Həyatın qara tərəfindən də zövq almaq, bacarmaq lazımdır. Yəni istədir. Fikirmək istədiklərin mesajı budur. Yəni ümumiyyətlə o join-də yəni məncə elə onun şeyiydi ki, yani bize koşuyor. Artık ah, səhnədə ah, ağarır. Çılgın bir səhnə, energetika. Yani ne lazımdır bundan artık? Super. Yani gözlədiyim kimi bir şey oldu. Yani bilirdim ki, hoşuma gələcək. 100% hoşuma gəlməliydi. Ve hoşuma da geldi. Ümumiyyətlə çok sevindim bu grupu unutmağına. Çünkü dediğim kimi, yani mahnı eşidən kimi artık mənim favoritim oldular ve anında playlistime əlavə etdim ve yani her gün bu mahnıya qulaq asırdım. Her gün bu mahnıya qulaq asırdım. Mən daha çok belə 2010-cu ilin əvvəlləri, sıfırların axırının vibe'ını verir mənə bu mahnı ve yani o öyrəşdiyim, sevdiyim Avroviziya bu havasını hissedirəm mahnını dinləyərkən ve performans da bizi həmin o illərə aparır. Yani gördüyümüz, öyrəşdiyimiz o yani var da Avroviziya klassikası olan performanslar var məsəl üçün. Manga'nın performansı da onlardan biriydi. Mənim yaddaşımda en azından. Və Blind Channel yani uğurlu devamçısı da onu deyərdim. Və çox vaxt Blind Channel'ı AWS bilmirəm necə daha düzgün deyilir qrupun adı. 2018-ci ildə Macaristan təmsil etmiş qrup. Onunla müqayisə edirlər. Mən sözün düzü o vaxt da sevirdim Macaristan'ı, amma bu mahnı ondan qat daha üstündür mənim üçün. Və mənim şəxsi sıralamamda bu dəqiqə Finlandiya birinci yerləni. Bu mənim fikrimdir. Bəs siz nə düşünürsünüz? Siz də bəyəndinizmi bu canlı performansı Blind Channel Dark Side mahnısını? Finlandiya təmsil edir. Fikirləriniz nədir? Bölüşün bizimlə, söhbət edək, müzakirə edək. Bu videonu like etməyi unutmayın, kanala abunə olun və bizi izləməyə devam edin. Çünki bütün mahnılar artıq
bir bir açıklanmaya başlayın. İzlediğiniz için teşekkürler. Görüşmek üzere. Sağ olun.